M Group Production takdim eder. Davam ya tamam şovsunda dəhşətli oyun. Buna deyilər bəxt. Rəşad ağla sığmaz məbləğ 30 min manatın bir addımlığındadır. Dəyişən çantaların nəticəsi. Murad müəllim, mənə bir dəqiqə icazə verin, qoy mən dərindən nəfəs alım. İnanılmaz oyuna hazır olun. 9 iyul saat 19:30-da ATV-də. Sponsor Kapital Bank.